Allah Rəşadın işini aband eləsin. Orada bir qafiyə açmışdılar ki, yəni o sözün ani momentdə o deyilən var da, bir var ki, məsəl üçün Pərviz mənə sözü deyir, mən 3 dənə bənd ötürəndən sonra Pərvizə cavab fikirləşib verirəm. Bir də var, Pərviz mənə deyir, mən anında və yaxud mən deyirəm, Pərviz anında mənə cavab verir. Orada bir qafiyə açmışdılar ki, qorxdum ala üstümə dağ gəlir ki, maraq gəlir ki, bir dənə belə qafiyə. Orada bir nəfər durdu, Pərviz də orada qırmızı köynək giyinir. Pərvizə dedi ki, bu toya nəm qırmızı köynək ilə nahaq gəlir ki, Pərviz yəni heç o insana çönüb baxmadan Rəşad durdu ona cavab verdi Pərvizin yerinə ki, qırmızıya qalsa hər insanda var, qan sənin damarından ağ gəlir ki. Baxırsan ki, yəni bəlkə də o toyun ümumi elə ən şah beyti o idi. Xəstələrin dərdinə dərman da var. Qırmızıya qalsa hər insanda var. Sənin qan damarından ağ gəlir ki. Yəni belə sözlər, cavablar çoxdur meyxana deyənlərdə, indi yadda qalanlardan. Yəni o yadımda qalıb. Yaxşı söz.